Allahumma salli ala Muhammadin ve alı Muhammad. Earuz billahi minash şeytanir recim. Bismillahirrahmanirrahim. İslam alamında bayram adlanan günlər vardır. Bəzi bir günlər hün bir səmtə və cəhətə açılan xüsusi günlərdir. Həmin günlərdə nəsə xüsusi bir hadisə baş vermişdir ki O günlər Eid kimi adlanmışdır. Eid kəlməsi ərəb dilində "oud" sözündən götürülüb. "Oud" sözünün mənası insanın Allah Taala tərəf qayıtması deməkdir. Odur ki, hər gün Eid adlanmaz. Dəyimiz bu məna Hazret Əleyhissəlamın buyurduğu hər gün ki insan günah etməyə o gün bayramdır mənasını tamamilə ifadə edir. Çünki insan o gün ki günah eləməz, o gün ki Allah qarşısında məasiyyət eləməz. Deməli o gün Allah Taala-nın tərəf tam varlığı ilə qayıdıb Allah Taala-ya bağlanıbdı. Buna görə də Əmirül-Müminin buyurur, hər gün ki insan günah eləməyə, o gün o insancun eidir. Yəni qayıdış günüdür Allah Taala-ya. Məsələn, Fitr bayramını götürək ki, İslam dinində mühüm bayramlardan biridir. İnsan 30 gün ibadət eləyir. Gecə ibadətləri, dualar, Allah Taala ilə münacat, əhyat saxlamaq, Qur'anı başa qoymaq və s. əməlləri yerinə yetirir. Elə ki, bu 30 gün tamam olanda Şəvval ayının birində tamamilə bu vücudu ilə qayıtdığına görə Allah Taala'ya həmən günü eyad adlandırır, bayram eləyir ki, mən 30 gün tamamı ilə varlığımla Allah Taala'ya tərə qayıtdım. Və yaxud Qurban bayramının keçirilməsi, insanlar uzaq-yaxın məsafələrdən Məkkəyə gedirlər, səfər eləyirlər, səfərin çətinliklərinə dözürlər. Ondan sonra xüsusi ibadətlərlə məşğul olurlar. Bir çox şeylərdən, hətta bəzi halal olan şeylərdən çekinirlər. Allahın əmrindən tamamilə itaat edirlər. Elə ki, həcc əməllərini müəyyən hissəsini, böyük bir hissəsini yerinə yetirəndən sonra Allah təbarək və təala ilə tamama bütün vücudları ilə əlaqə yaradandan sonra gəlirlər, nəfslərini kəsmə əlaməti olaraq qurban kesirlər və simvolik olaraq sanki pərvərdigarə bütün bu müddət ərzində mən nəfsimi bütün varlıq aləmindən kəsdim və bu qurbanı ki kəsirəm, sanki öz nəfsimdən ayrılıram. Və həmin günü bayram eləyirlər. Çün Allah təbariq və təalaya qayıdış kimi özləri üçün o günü təyin edirlər. O cümlədən də bu bayramlardan biri də Qadirxom bayramıdır. Qadırxon bayramı çox böyük və əzəmətli bir bayramdır, bir hadisədir. Əlbəttə, belə bir gündə təkcə tarixa hadisənin baş verməsini qeyd etmək düzgün deyil. Belə bir gündə elə bir hadisələr baş vermişdir ki, tamamilə insaniyyət Allah təbaraka və təala-ya sonraki deyəcək mənalarda qayıtmış olur. Bu gün elə bir gündür ki, elə bir əzəmətli bir gündür ki, şeytanı nola etməyə vaadalar etmişdir. Burada təkcə məsələ Allah Rəsulunun Həzrət Əliyləslamın -Əl əlini yuxarı qaldırıb onu özünə canişin təyin etməsi ilə bitmir. Bəlkə bu gün risalətlə imamatın əzini olan günüdür. Bu gün İslamın əbədiyyyətinin imzalandığı bir gündür. Əgər imamat və vilayət olmasa, risalət qırılar və əbtər olardı. Nəcürünə ki, Şərif ayədə buyurur: "Peyğəmbər sənə nazil olan şeyi insanlara çatdır. Əgər çatdırmasan, risalətini yerinə yetirməmisən." Yəni peyğəmbər, sənin risalətin əbtər olar. Risalətinin davamı olmaz. Risalətin burada qırılar. Yəni vilayət və imamat risalətə qaydış və risalətə qaydış, yəni təvhidə qaydış. Yəni insanlar peyğəmbərlərin dünyadan getməsi ilə və dünyadan ayrılması ilə risalət tamamlanmır. Allah təbarək və təalayə tərəf qaydış tamamlanmır. Bəlkə risaləti imamat davam etdirir, ettirir. Yəni insanları risalətə və risalətin gətirdiyinə qaytarır. Risalətin gətirdiyi həm Allah təbaraka və təala'nın təkliyi, təvhidi, insanların Allah qabağında xuzu və xushu ilə olub mərifət tapmasıdır. Əgər imamat olmasa, risalət öz həvəd hədəfinə yetişib çata bilməz. <coughs> Odur ki, risalət Yəni imamat, imamat, yəni risalət. Bunlar ikisi bir-birində əyin olmuş bir həqiqətdirlər. Burda təqsim məqamı təyin eləmək şərt deyil. Bəlkə şəxsin özü təyin olunmalıdır. Nə üçün? Çün risaləti gətirən adam məsum olduğu kimi, alim olduğu kimi, abid olduğu kimi, zahid olduğu kimi Allah təbarək və təalanın hüccəti olduğu kimi, onu davam elətdirən şəxs də onun kimi alim olmalı, onun kimi abid olmalı, onun kimi zahid olmalı, onun kimi şücaətli olmalı, onun kimi insanların xidmətində durmalı və Allah təbarək və təalanın dinini qoruyub həfs etməlidir. Qədərxum, yəni qaydış, qədərxum, yəni risalətə, təvhidə risalətin gətirdiyi həqiqətlərə qayıdış və belə bir gündə Peyğəmbər Əkrəm elə bir insanı təyin eləyir ki, buyurur Allah təbaraka və teala onu Qurani-Kərimdə peyğəmbərin canı adlandırıbdı. O Əli ibn Əbi Tələbdən başqa bir kəs deyil. Əli ibn Əbi Tələb, yəni Peyğəmbər Əkrəm, Peyğəmbər Əkrəm, yəni Əli ibn Əbi Tələb. Əlbəttə Beygamberim Tekzem İrəlil Mümininə burada demir. Çünə İrəlil Müminin ilk imamı idi. Orda onun əlini qaldırır. Bu əl qaldırmaq imamətin əlini qaldırmaqdır. Qadirxomda qalxan əl imamətin əlinin qalxması idi. İmamətin insanları ucalmağa dəvət eləməsi idi. Belə bir gün çox əlamətdar bir gündü. Çox əsas bir gündü. Bu gün Bəlkədə fitr və qurban bayramından da böyük olan bir gündür. Çün fitr bayramını və qurban bayramını saxlayan vilayətdir. Saxlayan imamətdir. Allah təbariq və təala bu günün qadrını bilənlərdən bizləri qərar versin. Bizləri Əli ibn Əbi Talibin imamət və vilayətində sabit qadam eləsin. Allah təbariq və təala bu günü bütün İslam ümmətinə, bütün möminlərə, məxsusən sahibimiz, ağamız, mövlamız, sərvərimiz Həzrətlər Hüccət Ər-Rəisə salamı mübarək eləsin və o həzrətə həzrəti bizlərdən razı qərar versin. Bizlər o həzrətə layiqli ümmət, Şiə və davamçı təyin eləsin. Bir daha bayramınız mübarək.